Ben uzman doktor Gülnar Sultanova. 2005-ci ildə Azərbaycan Tibb Universitetinə daxil olub, 2011-ci ildə məzun olmuşam. 2013-cü ildə İstanbul Universitesi İstanbul Tibb Fakültəsi göz xəstəlikləri anabilim dalında təhsilimi davam etdirmişəm. Təhsil aldığım müddətdə 8 alt branşda təcrübi və cərrahi biliklərə yiyələnmişəm. 2016-cı ildə 50-ci TOT Kongresində üveit mövzusu ilə bağlı speaker olaraq çıxış etmişəm. 2018-ci ildə müdafiə etdiyim tezim 13-cü Glaukoma Kongresində İtaliyada təqdim olunmuşdur və 2018-ci ildə Journal of Ophthalmology-da təqdim olunmuşdur. 2018-ci ildən etibarən Azərbaycanda fəaliyyət göstərirəm. Bir çox tanınmış klinikada fəaliyyət göstərmişəm. Hal-hazırda Batıgöz Klinikasında çalışıram.